Bismillahirrahmanirrahim. Mən də öz növbəmdə dəyərli tamaşaçıları salamlayıram. Xoş gördük. Həqiqətən də çox gözəl bir sual ilə vasitəçi oldular, səbəb oldular ki, biz dərin və geniş bir mövzuya toxunaq və böyük bir nemətdir tamaşaçıların sualları. Həqiqətən də keçən dəfə də biz qeyd etdik ki, yaddan çıxmış bəzi nöqtələrə hətta xatırladan bir sual oldu. Və doğrudur ki, biz artıq izdivac barəsində, ailə qurmaq barəsində niyyətdən tut ta ki, necə olmalıdır, həyat yoldaşı necə seçilməlidir. Bunları yəni rəsmi şəkildə qeyd etmişik ki, bəli, dəfələrlə. Bəli, necə olmalıdır hədis və ayələrə əsasən. Və tamaşaçımızın sualı sizin də qeyd etdiyiniz kimi, yəni insan necə günahlardan çəkinsin və özünü tərbiyələndirsin. Yəni, özünü islah etmək, yaxşılığa doğru hardan olmalıdır? Biz ötən dəfə artıq girişi etdik və niyyət barəsində danışdıq və mən istəyirəm ki, buna davam edək, bu mövzuya davam edək. Unudulmuş bəzi nöqtələr varsa onları qeyd edək, bəzi nöqtələri xatırladaq tamaşaçılara. Və biz artıq nümunə olaraq həyatda yaşamış şəxslərdən biz göstərdik ki, hansı xanımlar Allaha nə cür yetişirlər və hətta öz həyat yoldaşının qiymət verməməsi barəsində bir xanımın nə cür ona baxmasından biz danışmışdıq. Yəni, belə bir xanımlar var ki, həyatda onlar həyat yoldaşının dəyər verib verməməsinə baxmadan sırf öz həyat yoldaşlarına xidməti Allaha xidmət kimi görürlər deyə qeyd etdik və təcrübə olaraq da danışdıq ki, belə bir həyat tərzi yaşayan xanımlar həqiqətdə də var və olub. Ümumiyyətlə, Peyğəmbərin Əbuzərə bir, yəni Əbuzər deyək, Əbuzərə bir yəni sifarişi ilə mən istəyərdim ki, davam edim mövzuya. Peyğəmbər Əbuzərə deyir ki, ya Əbuzər, kulü bə niyyə. Yəni, ey Əbuzər, yeməyi belə niyyətlə ye. Yəni, İslam dinində bildiyimiz kimi, ötən dəfə də biz qeyd etdik ki, hər bir şey niyyətlə olmalıdır. Və Allah Taala hətta hədislər var buna əsasən, ayələr var ki, insan əgər hər hansı bir xeyir işi, gözəl işi görmək istəsə, amma ona maddi və mənəvi heç bir qüdrəti çatmasa, bir ay kaş, ey kaş və yaxud da ah çəkib desə ki, kaş mənim də qüdrətim olardı bu işi edərdim. Allah Taala onun əməl dəftərinə bunu yazar. Çünki o, yaxşı bir işin niyyətini qəlbindən keçirtdi və çox arzu etdi ki, bu işi görsün. Allah da bilir ki, bəndəsinin buna qüdrəti yoxdur. Ruziləri verən Allah hər bir şeydən, qəlblərdən də xəbərdardır. Və Peyğəmbər Əbuzərə buyurur ki, Əbuzər, hətta yeməyin belə niyyətlə olsun. Yəni, bütün işlərin niyyətlə olsun. Bu yemək məsələsi tək yeməklə məhdud olmur, əhatələnmir. Eyni zamanda da bütün işlərdən gedir söhbət. Yəni, əgər biz müqayisə etmək istəsək, iki xanımı biz götürə bilərik nümunə kimi. Bu xanımlardan birinə əgər biz yanaşsaq ki, şərqdə yaşayır, biri isə qərbdə yaşayır. Və şərqdə yaşayan xanımla qərbdə həyat tərzi sürən xanımın arasındakı biz fərqlərə diqqət yetirsək, biri İslam dinindədir, biri isə qeyri-İslam, yəni digər hər hansı bir səmavi dinlərdən birindədir. Hər ikisi izdivac edirlər. Bunların yəni sözsüz ki, dünyanın harasına biz baxsaq, dinindən, mənsubiyyətindən asılı olmayaraq, yəni görürük ki, izdivac edirlər, ailə qururlar. Bu iki xanım ikisi də övlad dünyaya gətirir, ikisi də ailə sahibi olur və övlad tərbiyələndirir və xidmətdə dayanır. Yəni, öz ailəsinin yeməyini bişirir, ev işləri ilə məşğul olur. Hər öz tərzində bəli, öz tərzində də olsa, yəni bunu edirlər. Amma bizi onlardan fərqləndirən nədir? Yəni, bu iki xanımı bir-birindən fərqləndirən nədir? Diqqət yetirirsək, eyni işlərlə məşğuldular. Amma niyyət bunları bir-birindən fərqləndirir. Biz ötən dəfə qeyd etdik ki, gözəl niyyətlərlə
məhdud, yəni belə deyək, cılız niyyətləri qarşı-qarşıya qoyduq, müqayisə etdik ki, insan əgər, məsələn, mal üçün və dövlət üçün ailə qurarsa, mal-dövlət aradan gedən bir şeydir. Sağlamlıq üçün, yaxşı və yaxud da gözəllik üçün ailə qurarsa, gözəllik də aradan gedən bir şeydir və sağlamlıq da həmişə olmur. Və hətta qeyd etdiyi ki, əgər cinsi qərizələr üzündən və yaxud da tənha qalmamaq üçün ailə qursa, yəni yenə də cinsi qərizələr də sağlamlığa bağlıdır. Ola bilsin ki, insan qarşıdakı şəxsi tanımır, ona belə gəlir ki, bu şəxs onun üçün münasibdir, amma ailə qurandan sonra tamam başqa bir şeylərlə rastlaşır. Onu, məsələn, bu ailə həyatı tam qane etmir bu sahədə. Və yaxud da əgər biz düşünsək ki, bu xanım və yaxud da bəy tək qalmamaq üçün, təklikdən yəni uzaq qaçmaq üçün ailə qurur. Bu da yenə də sığortalanmayıbdır. İnsan ola bilsin ki, cavan yaşında öz həyat yoldaşını itirsin və yaxud da onun ola bilsin ki, həyat yoldaşı elə bir işdə işləsin ki, çalışsın ki, ömrü səyahətlərlə keçsin. Bu xanım ola bilsin ki, daha çox tənhalığa qərq olsun belə bir halda. Və insan əgər bu niyyətlərlə yox, ali bir hədəflə, ali bir niyyətlə ailə qurarsa, Allah Teala digər boşluqları mütləq şəkildə onun üçün doldurar. Ali niyyətlər sırasında da biz qeyd etdik ki, bəli, eybi yoxdur. Yəni, ən aşağı etapdan biz götürsək, yəni insan günaha düşməmək üçün bəzi insanlar ki, ailə qururlar ki, məsələn, cinsi qərizələrdən əziyyət çəkirlər, istəyirlər ki, ailə qursunlar və günaha düşməsinlər. Bu da gözəl niyyətdir. Lakin digər niyyətlər də var ki, məsələn, xanımlar var ki, istəyirlər övlad tərbiyələndirsinlər, həyat yoldaşına xidmət göstərsinlər, məna qatsınlar öz ailələrinə. Ən ali hədəf kimi biz götürdük ki, özünü yetişdirmək və Allahın mömin və salih bəndələrinə, müsəlman bəndəsinə xidmət etmək. Bəli. Bu yolla da Allaha xidmət göstərmək. Yəni, bu cür xanımların niyyətləri həqiqətən də çox təqdirə layiqdir, Allah bəyənəndir. Əgər bu tərzdə olsa, bu xanımlar yəni həyatda hər hansı bir çətinliklə üzləşsələr, biləcəklər ki, onların niyyəti sırf Allah olubdur. Və Allah əgər bu şeylə bizi qarşılaşdırılıbsa, deməli, biz bu yerdə səbr etməliyik. Və o yerdə biz hətta qeyd etdik ki, dəfələrlə artıq bunun bəhsi olunubdur, danışılıb bu haqda ki, insan əgər bir həddə qədər səbr etsə, əsasən də xanımlar səbr etsələr ailədə, yəni Allah Taala onlar üçün mələklər təyin edər o dövrdən, səbr dövrünün başlanğıcından sonra, ilkin etapdan sonra Allah onlar üçün yəni digər mərhələdə mələkləri köməyə göndərər onun üçün. Yəni bununla bağlı kifayət qədər hədislər var, hətta buna bənzər hədislər var ki, mahaldır ki, hər hansı bir xanım ev işlərində müvəffəq ola, yalnız bir yəni şərtlə müvəffəq olur ki, Allah ona mələklər kömək göndərir, qeybdən kömək göndərir. Yəni bu sözsüz ki, misal da gətirdiyi ki, biz nümunə gətirdiyi ki, bəzi xanımlar hətta özləri, məsələn, güclərinin tükəndiyi halda niyyət edib qalxırlar ev işlərini görsünlər ki, evim təmiz olsun, yoldaşım narahat olmasın, övladlarım, məsələn, yeməkləri olsun ki, biz bunu nümunə kimi Həzrəti xanım Fatimə-i Zəhradan öyrənmişik, belə deyək. Çünki xanım Fatimə-i Zəhranın hətta tarixə əgər nəzər salsa xanımlar, mütaliə etsələr onun həyatını, görərlər ki, ömrünün son günündə belə ki, şəhadətə yetişirdi həmən gündə, yəni o istəyir ki, ayağa qalxır və istəyir ki, öz kənizinə əmr edir ki, kömək etsin ona, Fizzə xanıma əmr edir ki, ona kömək etsin və öz yəni övladları üçün onları yuyundurur, onların yeməyini hazırlayır və hətta qıraqdakı, ətrafdakı insanlara belə gəlir ki, xanım şəfa tapıbdır, yəni sağalıbdır. Daha yəni ümidli olurlar ki, xanım daha yaxşılaşıbdır, xanım Fatimə-i Zəhra. Amma bu onu göstərir ki, bizə yəni xanım son ana qədər öz vəzifələrinə əməl edirdi. Və bilirdi ki, bu yəni son saatlar hətta onun üçün ömrünün ən dəyərli saatlarıdır ki, övladlarına və ailəsinə xidmətlə keçirsin.
Yəni biz bunu nümunə kimi götürsək, görərik ki, bəli, hətta xəstəlik anında belə bəzən xanımlar ayaq üstə qalxmağa məcburdular ki, övladlarına baxsınlar və yaxud qaynanaya xidmət göstərsinlər, həyat yoldaşını qarşılasınlar. Bu cür xanımların işi həqiqətən də yəni dünyadakı heç bir işlə misli və bərabəri olmayan, yəni müqayisə olunmayan bir işdir. Ki Allah Teala yalnız bunun yəni müqabilində bizə elə bir şeylər verəcək ki, inşallah, yəni bəlkə də indiki həyatımızda ağlımıza gəlmir. Sanki biz bu həyatda bu cür işlərlə özümüz üçün, yəni bunlar vədə olunmuş şeylərdir ki, behiştə özümüz üçün yəni evlər hazırlayırıq, belə deyək. Sadəcə bu bizə yəni indiki halda dilə asan gəlir, adi gəlir ki, sanki insan bir anlıq gözündə canlandırır, sadə gəlir insan üçün. Amma yenə də yəni ahirətin həqiqətləri bizim üçün yəni belə deyək ki, tam da dərk olunmamışdır. O yüzden bizə adi gəlir bəzi şeylər. Və niyyət buna görə də çox mühümdür. Xanım ilk başda öz niyyətini düzəltsə, həqiqətdə də yəni sonrakı mərhələlərdə Allah Teala ona böyük bir köməkliyi göstərər, kömək göstərər. Və bu kömək də onun yəni ömrünün ən çətin anlarında belə dayaq olar Allah Dayaq olar. ona, bəli, yardımına yetişər. Kısa Həyat yoldaşınla dost olmağın ən yaxşı yolu. Bir çox cütlük həyat yoldaşından şübhələnir və şəxsi əşyalarını axtarmağı xoşlayır. Onlar bilmirlər ki, həyatda sevgi yaratmağın yollarından biri də bir-birinə güvənməkdir. Sevgi güvən, güvən bağlılıq, güvən sevginin qəlbi və ruhudur. Ona görə də çalışın ki, həyat yoldaşınıza güvənsiz və güvənin ki, sevginiz güclənsin. Həyat yoldaşınızı olduğu kimi qəbul edirsinizmi? Bir çox cütlüklər həyat yoldaşından daim şikayətlənir və həyat yoldaşını olduğu kimi qəbul etmirlər. Həyat yoldaşını bütün qüsur və nöqsanları ilə olduğu kimi qəbul etmək eşqi. Cütlüklərin bir-birinin qüsurlarını qəbul etməsi inam yaradır və münasibətləri yaxşılaşdırır. Qadınlar sevgiyə, məhəbbətə ac olanda nə baş verir? Bilmək lazımdır ki, həyat yoldaşınızı emosional olaraq susuz saxladığınız zaman ac insan kimi zəif, əsəbi, gərgin və həssas olur. Həyat yoldaşınızı susuz saxlamağınızın mühüm səbəblərindən biri də heç kimin sizə evlilik münasibətlərinin bəslənməsinin uşaq və ya bitki yetişdirmək qədər vacib olduğunu öyrətməmiş və bunun əhəmiyyətini bilsəniz belə, bunun necə edəcəyinizi bilməməyinizdir. Başqa bir səbəb uşaqlıqda kifayət qədər sevgi və məhəbbət almamağınız və ya sevgi dolu bir mühitdə böyümədiyiniz ola bilər. Bəzi kişilər də sırf həyatda güclərini göstərmək üçün qadınlardan sevgi və məhəbbətini əsirgəyirlər.